İyulun 30-da səhər Pakistanın Rawalpindi şəhəri yaxınlığında kiçik hərbi təyyarə qəzaya düşüb. 17 nəfər həlak olub, onlardan 5 əskərdir. Pakistan ordusu qəzada 12 dinc sakinin həlak olduğunu, bir o qədər də adamın xəsarət aldığını bildirir. Xəstəxanalarda fövqəladə vəziyyət elan olunur, xilas etmə işləri aparılır. Yaralılardan bəzilərinin durumu ağır olduğundan ölü sayının artacağı bildirilir. Qəzanın səbəbi barədə isə məlumat verilmir. Qəza edərkən təyyarənin Morakkalu kənd ərazisində rutin təlim uçuşu gerçəkləşdirdiyi bildirilir.